Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aparıcı Zaur Bəxşəliyev verilişində xoşqələmə söz atıb. Big Az Yenilik Az'a istinadən xəbər verir ki, o Zaurla Günaydın proqramında ad çəkməsə də dediyi sözlərdən məlum olub ki, xoşqədəmə söz atır. Zaur verilişin qonaqları Mənzurə Musayeva və Nüşabə Musayeva ilə səhnəcik qurub. Səhnəcikdə Zaur halı pisləşən şəxs kimi rol alıb. Mənzurə isə həkim rolunu oynayıb. Bu zaman Bəxşəliyev özümü lap bir veriliş var, orada hiss etdim. Təcili yardım bir dəqiqədə qapıda olur. Barıtı çox etdin, təcili yardım nə tez gəldi sözlərini səsləndirib. O, proqramın adını çəkməsə də, həmkarı Xoşqədəm Bəxşəliyevaya söz atdığı düşünülüb. İddia olunub ki, Zaur tez-tez müraciət edən şəxslərin huşunu itirdiyi, yaxud da studiyaya səhətlərində problem yarandığı səni axtarıram verilişini nəzərdə tutub.